Və Əbu Sufyan Hüdeybiyyə sülhündən sonra Şama gedir. Yəni o vaxt bilirsiniz ki, ərəblər, ümumiyyətlə Məkkə əhli Şama səfər edirdi ticarət üçün. Ticarət etmək üçün. Və Əbu Sufyan da Şama ticarət edəndə, Şam da o vaxt Rum imperatorluğunun belə deyək, hökmranlığı altındaydı. Rum imperatorunun hökmranlığı altındaydı və o vaxt demək, Məkkə əhli onlar səfər edirdilər Şama və həmçində Beytülməqdisə. Beytülməqdisə səfər edirdilər. Və Əbu Sufyan da Hüdeybiyyə sülhündən sonra, lakin hələ İslamı qəbul etməmişdi, bir qrup insanla gedir Beytülməqdisə. Və Beytülməqdis də o vaxt ki, Roma imperatorluğunun, deməli, Rum imperatorluğunun paytaxtı sayılırdı. Və Heraql orada otururdu. Məhz orada Beytülməqdisdə otururdu. Və Heraql bilir ki, Əbu Sufyan gəlib və o eşitmişdi ki, eşitmişdi ki, yəni ərəblərin içindən peyğəmbər çıxıb və ona maraqlı gəlir. Çünki o özü də, Heraql özü də Tövrat və İncili bilirdi. Yəni onlar xristiyan sayılırdı, xaçbərəz. Tövratı və İncili oxumuşdu, məlumatı var idi. Və Tövrat və İncil, yəni dəyişdirilsə də, onlarda bəzi demək, Allahın nuru, yəni haqq olan kəlmələr, ayələr qalmışdı, qalıb. Və onun da məlumatı var idi peyğəmbərlikdən və s. son peyğəmbər gələcək. Yəni, bunlar hamısı bilirdi o. Çünki orada yazılmışdı. Və o, Əbu Sufyan və onunla birlikdə, demək, ticarət üçün Beytülməqdisə gələn insanları dəvət eləyir öz hüzuruna. Öz hüzuruna dəvət eləyir və onlardan soruşur ki, yəni burada hədisdə qeyd olunmayıb, uzun hədisdir, inşallah mən məsləhət görəm qardaşlara, bu barədə oxusunlar. Və onlardan soruşur ki, sizlərdən Peyğəmbər sallallahu əleyhi və səlləmin nəslinə, yəni nəsəbinə ən yaxın olan kimdir? Əbu Sufyan deyir, mənəm. Və çağırır onu, çəkir qabağa. Və deyir ki, digərləri, yəni səninlə gələn digər insanlar səndən arxada diyansınlar. Deyir, mən sənə suallar verəcəm və əgər sən bu suallara yalan cavab versən, sənin arxadakı olan insanlar biləcəklər ki, bu yalandır və qoy sənə yalancı desinlər. Və sən mənə doğru cavab ver. Və Əbu Sufyan deyir ki, özü etiraf edir. Deyir ki, əgər demək, mənim arxamdakı insanların mənə yalancı deməyindən qorxmasaydım, deyir, bəlkə də yalan danışardım. Və sonra Heraql ona bir çox suallar verir, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm barədə. O da onlara cavab verir və bu cavablardan və bu suallardan biri də bizim bu hədisdə keçir. Və demək, hədisdə keçir ki, yəni Heraql ilə onun arasında olan söhbət haqqında xəbər verilir. Heraql Peyğəmbəri nəzərdə tutaraq deyir ki, فَمَذَا يَأْمُرُكُمْ Yəni o sizə nəyi əmr edirdi? Yəni, əmr edir, yəni Peyğəmbər. Və Heraql, Əbu Sufyan deyir ki, يَقُولُ اُعْبُدُ اللّٰهَ وَحْدَهُ لَا تُشْرِكُ بِهِ شَيْئًا وَاتْرُكُ مَا يَقُولُ آبَاؤُكُمْ وَيَأْمُرُنَا بِالصَّلَاةِ وَالصِّدْقِ وَالْعَفَافِ وَالصِّلَةِ Əbu Sufyan deyir ki, mən dedim ki, o bizə tək Allaha ibadət edin, ona heç nəyi şərik qoşmayın, atalarınızın söylədiklərini tərk edin deyir. Və bizə namaz qılmağı, doğruluğu, yəni əsas bizim bu baba aid olan, bizim bu mövzuya aid olan hissəsi budur. Bizə doğruluğu, iffətli olmağı və qohumluq əlaqələrini möhkəmləndirməyi əmr edir. Yəni hədis budur. Əslində orada hədis uzundur, bundan sonra başqa şeylər də soruşur ondan və sonra deyir ki ona,
Abu Sufyan ona cavab verdikdən sonra Herakl deyir ki, mən bu qeyd elədiyin vəsflər peyğəmbər vəsfidir, yəni peyğəmbərin vəsfidir. Və mən bilirdim ki, o çıxacaq. Lakin sizdən çıxdığını güman etmirdim. Yəni Herakl ona deyir. Və bu hədis bizə göstərir ki, həqiqətən peyğəmbərlərin insanları ilk dəvət etdikləri əmrlərdən biri də doğruluq, düzgünlükdür. Necə ki, bu hədisdə Əbu Sufyan deyir ki, bizə doğruluğu, iffətli olmağı və qohumluq əlaqələrini yaxşılaşdırmaq, möhkəmlədirmək əmr edir. Və ümumiyyətlə, fikir versək, birinci nə dedi? Dedi, o bizə tək Allaha ibadət edin, ona heç nəyə şərik qoşmayın, buyurur. Və ümumiyyətlə, tövhid, və bu da tövhiddir. Yəni, tək Allaha ibadət edin, ona heç nəyə şərik qoşmayın, bu, bütün peyğəmbərlərin dəvətinin əsasıdır. Bütün peyğəmbərlər, yəni Adəm əleyhissalamdan ta ki Muhammed sallallahu əleyhi və səlləmə kimi gələn bütün peyğəmbərlər ilk olaraq əsas məqsədləri insanları tək Allaha ibadətə çağırmaqdır. Və bu dinin əsasıdır. Yəni din bunun üzərində qurulur. Və sonra deyir ki, atalarınızın söylədiklərini tərk edin. Nə deməkdir? Yəni, atalarınızın dinə müxalif olan, dinə uyğun olmayan əməllərini, yəni şirk və s. bu kimi şeyləri tərk edin. Yəni, indi məsələn dövrümüzdə İslam, ümumiyyətlə bildiyimiz kimi, 14 əsr keçib. 14 əsr keçib. Və baxmayaraq ki, tövhid əqidəsində olan insanlar, yəni nicat tapan firqə, haqq firqə qalmasına baxmayaraq, müsəlmanlar içərisində, müsəlman ümməti içərisində bir çox dəyişikliklər olub, dəyişikliklər baş verib, təhrif olunub, yəni İslam dini təhrif olunub, bəzi bir çox haram əməllər halal kimi göstərilib, halal əməllər isə haram kimi göstərilib. Lakin buna baxmayaraq, yenə deyirəm, haqq tayfa mövcuddur, firqa nəciyə. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Lə yəzəlu taifətun min ümməti aləl haqqi mənsura. Mənim ümmətimdən bir toplum hətta yətiyə əmrullah. Yəni Allahın əmri qiyamət gələnə qədər bir toplum haqq üzərində olacaq. Və başqa bir rəvayətə gəlir ki, la yadurruhum men khazalahum. Yəni onları alçaltmaq istəyən, onlara tənə etmək istəyən onlara heç bir zərər verə bilməyəcək. Yəni bu firqə mütləq qiyamətə kimi qalacaq. Bu firqə mütləq yayılacaq və haqq mütləq üzə çıxacaq. Və Allah Taala bizi də bu firqədən etsin və elhamdülillah biz deyə bilərik ki, bu gün bəli biz bu firqədənik. Və demək, ona görə də bəzi insanlara məsələn deyəndə ki, məsələn bu özümüz də biz bilirik ki, biz uzun bir müddət demək Sovet İttifaqının tərkibində olmuşuq 70 il. Və bu 70 il ərzində Sovet İttifaqı, yəni kommunistlər dini təhrif eləmək istəyirdilər. Və təhrif elədilər. Bir çox şeyləri unutdurdular, ateizmi yaydılar. Yəni o vaxt indi cavanlar bilməz. Ateizm deyilən bir mövzu var idi. Ali məktəblərdə, orta məktəblərdə keçirilirdi. Kitabları da var. Və əksinə Allaha inanan, iman gətirən, namaz qılan, oruç tutan belə insanları nə edirdilər? Sıxışdırırdılar. Və belə bir dövrdə və onlar İslam adı ilə hansı şeylərə toxunmurdular? Xurafat olan şeylərə. Yəni xurafata dəymirdilər. Yəni o vaxt biz bilirik ki, məscidlər açıq idi. Məscidlər açıq idi. Məscidlərdə ancaq Aşura günü ancaq sinə döyürdülər.
Allahın sevmədiyi əməllər və s. Əbu Bəkrə lənət, Ömərə lənət və s. başlarını yarırdılar. Bu kimi şeylərə toxunmamışdılar. Yəni, istəsəydilər, onu da ləğv edərdilər. Lakin niyə ləğv eləmədilər? Çünki bu, onlara sərf edirdi. Yəni, göstərmək istəyirdilər ki, budur İslam, baxın. Və gənclər baxsın ki, İslam budur, xurafatdır, yaxşı olar ki, biz elə ateizm yolunu tutaq. Amma haqq olan, haqq üzərində olan insanları isə biz bilirik ki, onları öldürdülər, Sibirə sürgün elədilər, nə bilim, neft quyularını atdılar və s. Çünki niyə görə bunlar tövhid üzərində idilər. Ərəb, bizim əlifbamız, əski əlifbamız Ərəb hərfləri ilə idi. 1928-ci ilə kimi səhv eləməmsə. Və sonra dəyişdilər onu. Dəyişdilər, elədilər birinci latın, sonra elədilər kiril, rus hərfləri. Niyə görə Ərəb hərflərini götürdülər? Çünki Ərəb hərflərini öyrənən Quran oxuya bilərdi. Quran oxuyurdu. Quran oxuyub, həmçinin Quranın sabahın mənasını da öyrənə bilərdi və s. Yəni, insanları dindən uzaqlaşdırmaq üçün. Və ona görə də indi bir çox insanlara deyəndə ki, məsələn, xurafatlar qalıb, lakin ata-babalarımız bu xurafatları hələ də haqq bilirlər. Deyəndə ki, qardaş, bax, bu səhvdir, deyir, mən ata-babamın yolu ilə gedirəm. Ata-babam belə deyib. Halbuki Allah-Tala Quranda nə deyir? Deyir, əgər ata-babaları haqq yolundan azmışlarsa, onda necə? Yəni, haqq ata-babanın dediyi deyil. Haqq Allah və Peyğəmbər s.ə.v. dediyidir sələfin fəhmi ilə. Və sonra deyir ki, o bizə namaz qılmağı, yəni namaz qılmaqdır, görürsünüz, ilk Peyğəmbərin ilk dəvət etdiyi əmirlərdən biri olub. Və bu da namazın vacibliyini göstərir. Doğruluğu, yəni düzgünlüyü, iffətli olmağı və qohumluq əlaqələrini möhkəmləndirməyi əmr edir. Və bu hədis nəyə dəlalət edir? Doğruluğun əzəmətli olmasına, yəni böyük bir mühüm olmasına. Çünki niyə görə? Peyğəmbərin tövhidlə yanaşı ilk dəvət etdiyi əmirlərdən biri olub. Növbəti hədisimiz Əbu Səbit və qilə Əbu Səid və qilə Əbu-l-Vəlid, yəni sahabənin künyəsində ixtilaf ediblər. Əbu Səbit və ya Əbu Səid və ya Əbu-l-Vəlid Səhil ibn Hüneyf. Və bu Bədir döyüşündə döyüşən sahabələrdən biri olub. Və rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: Kim Allahdan səmimi qəlblə şəhid olmağı diləsə, yatağında ölmüş olsa belə Allah onu şəhidlər dərəcəsinə çatdırar. Mən sə'ələ Allah Teala şəhadətə bisidqin bəlləğəhu Allahu mənazilə şühədə və in mətə alə firaşihi. Yəni, bu hədis göstərir ki, istənilən bir ibadətdə, istənilən bir əməldə insan gərək Allahla sadiq olsun. Və əgər Allahla sadiq olarsa bu əməldə, bu ibadətdə və nə qədər sadiqliyi güclü olarsa, həmin əməlin savabı da bir o qədər çox olar. Və həmçində biz bundan əvvəl ixlas babında keçdik ki, əgər insan bir əməldə Allahla sadiq olarsa, bir əməli etməyə, bir əməli niyyət edərsə və bunda sadiq olarsa, hətta o əməli yerinə yetirə bilməsə belə, yəni onunla o əməli yerinə yetirmək arasında bir maniyə olarsa, yerinə yetirə bilməsə belə, sadiq olduğuna görə Allah Teala ona o əməlin savabını yazır. Yəni biz bunu əvvəlki hədisdə keçmişdik. Və həmçində dua da ibadətlərdən biridir. Və duada da gərək sadiq olasan. Duada da gərək Allahla sadiq olasan. Və əgər sadiq olsan, Allah Teala sənə o istədiyi verər, əgər xeyirlidirsə sənin üçün və əgər verməsə də sənə onun savabını yazar.
Və necə ki, bu hədisdə, yəni kim Allahdan şəhadət istəyərsə, sadiq sidq ürəkdən, yəni həqiqətən sadiq olarsa Allahdan, hətta o Allah ona nəsib etməsə də, Allah onu şəhidlərlə birlikdə yazar. Və həmçində buna oxşar hədislər çoxdur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, kim mən qalə lə iləhə illallah sadiqan min qalbihi, dəxaləl cənnə. Kim lə iləhə illallah sözünü sadiq olaraq qəlbindən deyərsə, dili ilə deyərsə, cənnətə girər. Və həmçinin, qardaşlar, ruqya da belədir. Ruqya, yəni ruqya bilirik ki, ofsun, yəni Quran ayələri ilə və həmçində sünnədə gələn demək, dualarla ofsun etmək, ofsun oxumaq, hansısa bir xəstəyə, xəstəliyə və s. Əgər insan sadiq, sidq ürəklə eləyərsə, o fayda verər ona. Və necə ki, İbn Teymiyyə bir çox yerlərdə qeyd edir. Qeyd edir ki, kim sidq ürəklə Allaha inanaraq, Allahla sadiq olaraq ayət-i kürsünü məsələn oxuyarsa, ağrıdığı yerə və ya hansısa bir xəstəyə Allah ona şəfa verər. Və növbəti hədisimiz, qardaşlar, Əbu Hüreyrədən rəvayət olunur. Əbu Hüreyrə deyir ki, qalə Rasulullah sallallahu aleyhi ve səlləm, Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm demişdir, Qazə nəbiyyun minəl ənbiyəi salavatullahi və sələmuhu aleyhim fəqalə li qovmihi la yətbəənni raculun mələkə budu əmraətin və huvə yuridu ən yəbniyə bihə və ləmmə yəbni bihə və lə əhədun bənə buyutən və ləm yərfə sukufəhə və lə əhədun iştərə qanəmən ov xalifətin və huvə yantaziru əvlədəhə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, bizdən əvvəlki, yəni ümmətlərdə peyğəmbərlərdən biri və başqa bir hədisdə gəlir ki, bu peyğəmbər Yuşa ibn Nun olub. Yuşa ibn Nun. İndi onun barədə məlumat verəcəm. Bir peyğəmbərlərdən biri döyüşə çıxarkən öz qövmünə belə dedi. Bir qadınla evlənib, onunla gərdəyə girmək istəyən, lakin hələ bunu etməyən kimsələr, ha belə ev tikib, lakin tavanını vurmayan kimsələr, yəni qaldırmayan kimsələr, və ya xud boğaz qoyun və ya boğaz dəvə alıb, onların balalamasını gözləyən kimsələr mənim ardımca gəlməsinlər. Yəni, bu hadisə nə vaxt olur? Ümumiyyətlə, Yuşa ibn Nun, Musa Peyğəmbərin dövründə yaşayan və Musa Peyğəmbərin köməkçisi idi. Həmçinin onun tələbəsi idi. Və Musa əleyhissalam məhz onunla Xıdır əleyhissalamın görüşünə gedir. Kəhf surəsində olan hadisə məhz Yuşa ibn Nunla gedir. Və Musa əleyhissalam vəfat edəndən sonra Yuşa ibn Nun peyğəmbər olur. Çünki İsrail oğulları, necə ki hədisdə gəlir, İsrail oğullarına peyğəmbərlər rəhbərlik edirdi. Yəni Allah təala onları seçmişdi, onlara belə deyək, üstünlük vermişdi ki, onların hökmdarları peyğəmbərlər idi. Hər dəfə bir peyğəmbər öldüsə, digər peyğəmbər gəlirdi onun yerinə. Və bu da Allah tərəfindən seçilirdi. Yəni, özləri seçmirdilər. Və Musa peyğəmbər aleyhissələm bildiyimiz kimi Firondan qurtarır, sonra səhrada gəlir və Allah ona əmr edir ki, Beytül Məqdisi fəth eləsin. Və orada həmin Beytül Məqdisə də kimlər girir? Çox güclü insanlar girir. Yəni, cüssəli və s. boybuxunlu, yəni güclü insanlar olur. Və Musa əleyhissalam özü ilə olan, yəni o qövmünə, yəni 12 tayfa olurlar onlar. Onlara bildirir ki, Allah bizə Beytül Məqdisi fəth eləməyi buyurub, döyüşməyi buyurub.
Onlar da gedirlər, baxırlar, görürlər ki, bunlar çox cüssəli insanlardır, güclü insanlardır. Və gəlirlər, deyirlər ki, ey Musa, orada çox güclü insanlar var, Quranda var bu ayə. Və biz vuruşa bilmərik. Sən və Rəbbinlə get vuruş, biz səni burada gözləyəcəyik. Və Musa əleyhissalam çox məyus olur və deyir ki, ora girmək 40 il sizə haramdır. Allahın əmrinə. Və 40 il onlar səhrada azırlar. Sərgərdan dolaşırlar. Və bu 40 il ərzində Musa əleyhissalam vəfat edir. Və Yuşa ibn Nun onun yer, Allah təala peyğəmbər seçir və sonra Yuşa ibn Nun İsrail oğullarını yığır, yəni azıblar səhrada. Biri o tərəfə gedir, bir qəbilə bu tərəfə gedir. Nəhayət Yuşa ibn Nun'un dövründə 40 ildən sonra yığışırlar və Yuşa ibn Nun onları deyir ki, biz gedib Beytül Məqdisi fəth eləməliyik. Və bu hadisə məhz həmən Ərəfədir. Yəni o nəzərdə tutulur. Və o deyir ki, Yuşa ibn Nun, kim ailə qurmaq istəyir, qadınla evlənib, amma hələ yaxınlıq eləməyib. Bu adam mənimlə gəlməsin. Yəni mənim dəstəmdə olmasın. Çünki niyə görə bunları qeyd edir? Çünki həmin insanların fikri zikri cihadda olmayacaq, döyüşdə olmayacaq. Orada qalacaq ki, qayıdım ora. Və bu da əksinə fəsada gətirib çıxarda bilər. Sağ qalmaq üçün hansısa bir, belə deyək, elə bir əməl edər ki, bu zərər gətirər digərlərinə də. Və sonra deyir ki, kim ev qaldırıb, ev tikib, evinin damını hələ örtməyibsə, o da gəlməsin mənim. Çünki bunun da fikri evində qalacaq. Evə köçmək istəyəcək. Və kim heyvan alıb, qoyun və ya dəvə alıb, boğaz, yəni balası olan, və gözləyir ki, bunlar doğacaq, deyir, o da mənə gəlməsin. Yəni, ixlaslı insanlar, sırf Allah üçün döyüşmək istəyən, yəni daha doğrusu bütün fikri zikri döyüşdə olan insanlar gəlsinlər. Və bu da göstərir ki, ümumiyyətlə, demək, Allahla sadiq olmaq üçün, yəni hansısa bir ibadətdə, gəlir həmin ibadətdə, ibadətdən yayındıran, fikirlər səndə olmasın. Yəni, məsələn, tutaq ki, namazda xuşu tapmaq üçün gərək səni yayındıran fikirlərdən uzaq olasan. Bu fikirlərdən uzaqlaşasan. Yəni, o da nə ehtiyac var? Nəfslə cihad eləməyə. Və əgər sən istəyirsənsə ki, xuşu ilə namaz qılasan, bütün fikirləri çıxart başından. Ticarət, ev və s. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yemək gəldisə, və namaz iqamə verildisə, deyir ki, əgər vaxt varsa birinci yeməyi yemək. Çünki niyə görə? Fikrin qalmasın. Və həmçində kim, əgər ayaq yoluna gedmək tələb edirsə, ona, tələb olunursa, sıxıntısı varsa, Peyğəmbərimiz s.ə.v. buyurur ki, birinci getsin, ehtiyacını ödəsin. Və sonra deyir ki, fəqazə Fədənə minəl qariyyəti, salətəl əsri, o qaribən minizəlikə. Və bu Peyğəmbər, Yuşa ibn Nun, yaxınlaşır Beytül Məqdisə cümə günü əsr namazından sonra. Yəni, İsrail oğullarına da şənbə günü döyüşmək qadağan idi. Şənbə günü döyüşmək qadağan idi. Bu da cümə günü əsr namazından sonra yaxınlaşıb artıq şəhərə. Fəqalə lişşəmsi və günəşə dedi, İnnəki məmuratun və ənə məmurun. Yəni, sən də Allahın əmrinə tabisən, mən də Allahın əmrinə tabiyəm. Allahum məhbis hə aleynə. Allahım, bu günəşi saxla, yəni məğribə gedməsin, batmasın. Fəhubisət həttə fətəhəllahu aleyh. Və Allah da onun duasını qəbul edir. Çünki başqa bir hədisdə, bu peyğəmbərin adı çəkilir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, günəş yalnız bir peyğəmbər üçün saxlanılıb, o da Yuşa ibn Nundur. Və bunlar həmin şəhəri fəth edirlər. Fəcəmə əl-ğanəim və qənimətləri toplayırlar. Və bildiyimiz kimi bizdən əvvəlki ümmətlərdə ümumiyyətlə qənimət halal deyildi. Yəni qəniməti götürmək halal deyildi. Bu yalnız bizim ümmətə halaldır. O da nə üçün? Allah təala bizim ümmətə güzəşt eləyib. Güzəşt eləyib və
Demək ki, həmçinin, necə ki, burada hədisdə qeyd olunur ki, bizim ümmət zəifdir, zəif olduğuna görə, yəni fiziki cəhətdən. Və həmin bizdən əvvəlki deməli, ümmətlərdə döyüş baş verəndən sonra qənimətləri toplayırdılar və od gəlib, yəni göydən od gəlib həmin qənimətləri yandırırdı. Və burada qeyd edir ki, deyir, fəcəət, yəni ənnər litəkuləhə fələm tətəmhə. Yəni, od gəldi, lakin yandırmadı qənimətləri. Fəqalə, yəni Yuşay bin Nun dedi, İnnə fikum gülülən. Yəni, kimsə qənimətdən oğurlayıb, götürüb. Fəl yubəyi'ni min kulli qabilətin raculun. Qoy, hər qəbilədən bir kişi mənə beyyət eləsin. Fələziqat yədu raculin biyədihi. Və bu 12 qəbilədən bir kişinin əli beyyət eləyəndə yapışdı Peyğəmbərin əlinə. Fəqalə fikumul qulu. Yəni, oğurluq sizin qəbilədinizdədir. Fəl yubəyi'ni qabilətuk. Qoy, sənin qəbilən mənə demək, beyyət eləsin. Çünki hər 12 qəbilədir, hər qəbilədə də bir xeyləm insan var, yəni bir çox insan var. Fələziqat yədu raculeyni o sələsətin biyədihi və bu qəbilədən 2 və ya 3 kişinin əli Peyğəmbərin əlinə yapışır. Fəqalə fikum əl-qulul, oğurluq sizdədir, siz eləmişsiniz. Fəcəu bir rəsi misli rəsi bəqaratin min zəhəb və bunlar gedirlər, gətirirlər inəyin başına oxşar, yəni formasında olan qızıl olur. Fəvada'əhə fəcəətin nər fəəkələtəhə. Götürdülər, ona qoydular qənimətin içinə və od gəldi, yandırdı. Yəni, tamam. Fələm təhilləl qanəimu li əhədin qablənə. Peyğəmbərimiz s.ə.v. buyurur ki, məndən əvvəl heç kəsə qənimət halal olmayıb. Thummə əhəlləllahu lənəl qanəimə ləmmə rəə da'fənə və əczənə. Yəni, Allah s.ə.v. bizim zəif oldu, kasıb olduğumuzu görüb, bizə halal etdi. Fəəhəlləhə lənə. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Və ümumiyyətlə, qardaşlar, qeyd edim ki, bizdən əvvəlki ümmətlərə bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, mənim ümmətimə 5 şey halal edilib, yəni 5 xüsusiyyət verilib. Halbuki məndən əvvəlki ümmətlərə verilməmişdir. Bunlardan birincisi, bir aylıq məsafədən, yəni düşmənlə mənim aramda bir aylıq məsafə qalmış, Allah təala mənim düşmənimin qəlbinə qorxu salır. Və sonra deyir ki, yer üzü mənim üçün məscid, yəni namazgah və təharət, təmizlənmə üçün vasitə etdi, yəni təyəmmüm. Yəni, bizdən əvvəlki ümmətlərdə namaz yalnız müəyyən ibadət yerlərində yerinə yetirmək olardı. Yəni, sinagoglarda və kilisələrdə. Amma bizim ümmətdə isə istənilən bir namazın vaxtı çatdısa, harada istəsən, təmiz bir yer olsun sadəcə. Qəbristanlıq olmasın, ayaq yolu olmasın. Yəni, bu iki yer, burada namaz qılmaq olmaz. Qalan yerlərdə namazın vaxtı çatdısa, namazlığı sərib, namazı qıla bilərsən. Amma bizdən əvvəlki ümmətlərdə belə deyildi. Məhz sinagog və ya kilisədə qıla bilərdilər. Və sonra deyir ki, mənə qənimətlər halal edildi, bunu qeyd elədik. Və mənə şəfaət verilib, yəni şəfaət etmək haqqı verilib. Və bu da nədir? Qiyamət günü bildiyimiz kimi haqq hesabın başlaması üçün Peyğəmbərimiz sallallahu aleyhi və səlləm şəfaət edəcək. Aydındır, yəni onun şəfaəti ilə sorğu-sual başlayacaq. Və həmçində böyük günah sahibləri üçün ümmətdən şəfaət edəcək. Və sonra 5-ci də qeyd edir ki, məndən əvvəlki peyğəmbərlər öz ümmətinə göndərilirdi, mən isə bütün insanlara göndərilmişəm. Və bu hədis bizə göstərir ki, bu hədis bizə göstərir ki,
həqiqətən də sadiqlik, doğruluq əməlin qəbul olunmasına səbəblərdən biridir. Fikirləşirsiniz, burada oğurluq var idi, yalan var idi, qənimətdən götürmüşdülər və nə oldu? Yəni, o həmin qənimətləri yemədi. Sonuncu hədisimiz, qardaşlar, sonuncu hədisimiz, yəni Sidq babında olan sonuncu hədisimiz Həkim İbn Hizəmdən rəvayət olunur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Əl-bəyyəni bil-xiyar mə ləm yətəfərraqa. Satıcı və alıcı bir-birindən ayrılmadıqca ixtiyar sahibidirlər. فَاِنْ صَدَقَا وَبَيَّنَا بُولِكَ لَهُمَا فِي بَيْعِهِمَا Əgər doğru danışsalar, yəni satıcı da, alıcı da doğru danışsa və malın qüsurunu bəyan etsələr, onların alış-verişinə bərəkət verirlər, bərəkətli olar. وَاِنْ كَتَمَا وَكَذَبَا مُحِقَتْ بَرَكَتُ بَيْعِهِمَا Yox, əgər malın qüsurunu gizlətsələr və yalan danışsalar, alış-verişlərinin bərəkəti gedər. Və bu hədis bizə göstərir ki, doğruluq, düzgünlük, yəni bir işdə, hansısa bir işdə, xüsusilə ticarətdə, ticarətdə doğruluq bərəkətin olmasına səbəbdir. Yəni, bərəkətin hasil olmasına səbəbdir. Və ümumiyyətlə, qardaşlar, bir hədis var, bu hədisi istəyirəm qeyd edeyim, xüsusən ticarət edənlər, tacirlər bu hədisə çox diqqət eləsinlər. Dörd xüsusiyyət var, dörd xislət var. Hansı ki, bu dörd xislət hər bir tacir əgər bunu diqqət eləsə buna və bunu bu əxlaqi xüsusiyyətlərlə vəsf olunsa, vəsf etsə özünü, yəni əxlaqlansa, o halda Allah Teala onun ticarətinə bərəkət verər və həmçində dünyadan, dünya malından nə itirsə Allah onun əvəzinə onu verəcək. Hədis Abdullah ibn Amr'dan rəvayət olunur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Abdullah ibn Amr'a buyurur ki, dörd xislət var. Əgər bu dörd xislət səndə olsa, o zaman dünya malından itirdiyin şeylərə görə Qəti üzülmə, yəni Allah onun əvəzini verəcək sənə. Və sonra buyurur ki, birincisi, hifzul əmənə, yəni əmanətə sadiq olmaq, yəni əmanəti qorumaq, əmanətə vəfa etmək. Yəni sənə kimsə əmanət veribsə, xəyanət etmə. İkincisi, danışanda doğru danışmaq. Üçüncüsü, gözəl əxlaqlı olmaq. Dördüncüsü isə, Demək, haram olan mallardan, yəni haram olan ticarətdən çəkinmək. İffətun fi tu'mətin, yəni halal olanı yemək, halal ruzi yemək. Və bu dörd xislət, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni əgər sənin ticarətlə məşğulsansa, o halda, demək, Bu dörd xisləti qoru özündə və bu dörd xisləti qoru və hansısa dünya mənfəətinə görə bu dörd xislətdən keçmə, heç vaxt tənəzzül etmə. Əgər belə olarsa, o zaman Allah hansısa bir dünya neməti və yaxud dünya malından nəyisə itirməyinə görə üzülmə. Nə deməkdir bu? Yəni, məsələn, bəzən elə ticarət Olur ki, məsələn, qardaşlar deyirlər ki, qardaş, burada ancaq gələk yalan danışasan, yəni yalan danışmasam olmur. Məsələn, Kitaydan mal vurur, deyir, əgər mən buna desəm ki, Kitaydan vurmuram, heç də gedməyəcək. Halbuki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Deyir, yalan danışma, doğru danış. Yəni, bu dörd şey sanki, qardaşlar, tacir üçün bir imtihandır. Tacir bu şeylərlə imtihan olunur. Və həmçinin, məsələn, əmanət verilir buna,
əmanətə xəyanət edir. Və ya götürək demək, gözəl əxlaq. Bir gözəl əxlaq göstərsəm düz gəlmir. Burada gələk biraz söyüş söyəsən, burada gələk biraz sərt olasan. Belə deyil, qardaş. Çalış bu şeylərdən inmə. Həmçinin halal haram. Deyil, alın belə, qardaş. Mənim ticarətim belədir ki, orada mütləq haram nəsə var. Yəni, bu şeylər, qardaşlar, sanki tacir üçün bir imtihandır, sınaqdır. Və çalışmalıdır bu şeyləri qorusun. Əgər bunları qoruyarsa, görün, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Deyir, fələ əleykə mə fətəkə minəd dünya. Yəni, dünya malından nəsə itirsən, buna görə narahat olma. Allah sənə əvəzini verəcək. Bu qədər, qardaşlar, Allah bizi eşidib faydalanlardan etsin. Allah bizi sabit etsin. Allah təala bizi cənnətdə cəm eləsin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə əlihi və ashabihi ecmaîn.